Bu mövzular da her il Novruz bayramı gələndə bir dəstə inkarçı mövqedə dayanan, her şeyi inkar edən başı pozuq adamlar tərəfindən bu məsələlər ortaya atılır ki, Novruz nə bilim bidətdir, nə bilim şirkdir, filandır. Bu insanlara anlatmaq lazımdır ki, bidət o əməl edirlər ki, onu dinə əlavə edəsən. Bidət odur ki, insan din adıyla bir işi görə, dini ayin olarak bunu icra eləyə, əlavə gətirə, dində olmayan bir şey dinə əlavə eləyə. Novruz İslam ayini deyil. İndi mən deyəcəm, orada bəzi dualar, əməllər tövsiyə edirlər eləməyə. Onu dini ayin kimi yox. Onun əksinə, dinin onu əhatə etməsi üçün edirlər. Novruz bir xalqın, bizim xalqın böyük bir zəngin mədəniyyətə sahib olmasının göstəricisidir. Novruz haqqında saatlarla danışmaq olar və bizim dinimizin gözəlliyi bilirsiniz nədədir? Bizim dinimizin gözəlliyi bundadır ki, yayıldığı ərazilərdə xalqların mədəniyyətinə hörmətlə yanaşdı. Mədəniyyətləri sıradan çıxartmaq yolunu tutmadı. Milli mədəniyyətlərə dəyər verdi. Onları din dəyərindən, süzgəcindən keçirdi. Xurafat, inkişafa, tərəqqiyə mani olan adətlərdən imtina elədi. O adətlər olur bəzən xalqlardan ki, onların inkişafına mani olur. İslam o adətlərdən imtinaya dəvət edir ki, bir xalqı geriliyə aparır. Amma Novruzu təsdiqləyir. Ağıl təsdiqləyir ki, insanlar baharın gəlişini qeyd edir. Ədalətin tərənnümüdür, gecə ilə gündüzün bərabərləşməsi. Ümumiyyətlə, dünyada ən düzgün elmi baxımdan təqvim günəş təqvimidir. İlin təhvil olması üçün il ərzində ən münasib gün həmin gündür. İl bilirsiniz nə zaman təhvil olur? Yaz gələn vaxt. İnsan təbiətinə də uyğunda insan doğulur, böyüyür, yaşlaşır, ölür. Qışın ortasında ilim qəbul olmasının bir nə əqli, nə məntiqi bir hesablaması yoxdur. İndi biz o miladi təqviminə əməl edirik, o qəbul olunur, amma özləri də bilir qərb dünyası ki, ən dəqiq təqvimdir ki, təbiətin oyanan vaxtı il daxil olar. Yəni, bu bizim xalqımızın mədəniyyətinin göstəricisidir. İndi bir dəstə radikal, ağılsız insan özünü açsın ortaya, bütün dəyərlərimizi sual altına alsın, şairlərimizi sual altına alsın, nə bilməm, milli nə varsa inkar elə ki, mən ümmətçiyəm, İslamçıyam, bu belə din, din deyil ümumiyyətlə bu din. Bu din, din deyil. Bu insanlar elə bilir ki, din yəni qədim dövrdə ərəb adətlərini Azərbaycana gətirmək və yaxud hansısa bir başqa ölkənin adətlərini bura gətirmək. Tamamilə yanlış bir şeydir. Hər bir xalqın milli kimliyi var. Din o milli kimliyə hörmətlə yanaşır. Və nə vaxta qədər Azərbaycan inanclı insanı milli kimliyi ilə dini kimliyini uzlaşdırmasa, o insan nə din başa düşəcək, nə millətinə bağlı olacaq, nə dövlətinə bağlı olacaq. Dini kimliyimizlə milli kimliyimiz bizim o qədər iç-içədir, qarışıb ki, bir vəhdət təşkil edir. Bir, bizim formalaşdıran amillərdir, o qədər iç-içədir ki, artıq bir-birindən ayırt eləmək də olmur. Odur ki, Novruz böyük bir bayramdır və doğrudan da xalqımızın mədəniyyətinin zənginliyinin göstəricisidir. Mən indi Novruz barədə uzun danışmaq istəmirəm bugün. Burada amma oturub araşdırsaz, mütəxəssislərlə danışsaz, görərsiniz, nə boyda zənginliyidir, nə qədər böyük zəngin adət ənənələr var Novruzun içində. Hara gedib çıxır tarixi bəlli deyil, o qədər qədimdir. Və o ki, dedim, milli kimlik və dini kimlik uzlaşıb, bizim xalqımızın qanına hopub. Qəribə bir şeydir, məsələn, deyirdilər ki, hərçənd ki, İslamdan çox qədimdir, deyirlər ki, Novruz Həzrət Əmirin taxta çıxdığı gündür, məsələn. İndi bəziləri oturub hesablayır, deyir, təsadüfən Qədirxum hadisəsi Novruz bayramına düşürmüş. Yəni, sən də bunun bir əsas, düzdür, bu Novruza bağlı bir şey deyil. Novruz Həzrət Əlinin taxta çıxan günü deyil, belə deyil. Amma xalqın əhl-i beyt sevgisi gəlir bu milli ənənəyə də sirayət edilir, ona da bir mənəvi rəng qatmaq istəyir. Bir mənəvi rəng qatır bu əmələdə. Bu yaxşı bir haldır. O mənada yox ki, hökmən bir bayram dini olsun ki, biz onu qəbul edək. Xeyr, mütərəqqi hər nə varsa din onu təsdiq edir.
O mənada deyil. Amma xalqın inancı ilə milli kimliyinin yaxınlığından danışırıq ki, hər şeyə bir mənəvi də rəng qatmağa çalışıb ki, müqəddəsləşdirsin onu. O pis bir şey deyil. Novruz dini ayin deyil və dini ayin kimi qeyd olunmamalıdır heç. Olunmamalıdır. Amma milli adət ənənədir. Və bu günlər üçün də alimlər əməllər tövsiyə edir ki, bunları da eləsəz yaxşıdır. Şadlanmağın, şənlənməyin, dostları ziyarət eləməyin, şəkər bura pişirməyin, paxlava pişirməyin yanında bunları eləyin. Nurşucan, yiyin, için, halaldan, bayram elin. Çox gözəl. Bunların yanında istəyirsinizsə bir mənəvi də rəng qatasız çox gözəl. Çox yaxşı. Nə ziyanı var ki? Dinin qüsul göstərişi yoxdur Novruzla bağlı. Novruz dini ayın deyil. Amma sən elə adət elə bayram günü qüsul al. Nə olacaq ki burada? Lap yaxşı. Həm təmizliyidir, həm də bir Allahı da yad elə həmin gün. Dua nəql edirlər ki, alimlərin tövsiyəsidir bu duanı oxumaq. Mən o duanı sizlərə tərcümə edeyim sizin üçün. Novruzda, məsələn, yaxşı olar ki, ilin təhvil olduğu saatı biləsiniz. Saat qeyd olur, deyiz, mən bilmirəm. Maraqlansaq, öyrənərik də onun saatini. Həmin saatda ailə toplaşsın bir yerə, üzü qibliyə otursun, ailə başçısı bu duanı eləsin, hamı amin desin. Nə gözəl bir şeydir. İl təhvil olur, insanlar dua eləsin. Və bu duanı oxusaz, yaxşıdır. İki cümlədən ibarət bir duadır. Onu oxusaz, yaxşıdır. Mən indi deyəcəm, tərcümə edib bir qısa izah eləmək istəyirəm bu duanı. Sonra da söhbətlərimdən çıxarda bilərsiniz və bir də ki, var kitablarda çoxdur. Və duanın sənədinin də mötəbər olmasını yoxlamağa da ehtiyac yox. Mötəbər dua da yox. Duadır da Allah, məsələn biz Allahdan nəsə istəyirik, vacib deyir ki, sənədə söyləyək. Əsas odur, məntiqli bir şey istəyək, ağıllı bir şey istəyək. Bəzi şeyin sənədini dəqiq yoxlamalıyıq, hədisin, rəvayətin, o möhkəm dəlillər olmalıdır. Amma dua vacib deyil, mötəbər sənəd oturaq, sənəd araşdıraq. Duadır da deyir, lah, məni bağışla. Tutaq ki, bunun sənədi yoxdur. Bağışla da, nə olar ki, burada? Sənədi olmasa adam bağışlamırlar. Duanın gələk sənədi olsun ki, Allah için yox, duanın sənədi yoxdur, mən sənə bağışlamıram. Yaxşı şeylər istə Allahdan. Bu da belə bir şeydir. Bu duanı eləsəz yaxşıdır. Ya müqəllibəl qulubi vəl əbsar. Ey qəlbləri idarə eləyən, qəlbləri dəyişmək qudrətində olan qəlbləri və baxışları. Allah. Allahı çağırırıq Novruz bayramında. Ya istənilən vaxtda. Novruzda da belə çağırmaq olar. Bir var desən, ya Allah. Bir də var desən, ya müqəllibəl qulubi vəl əbsar. Ey qəlbləri və baxışları dəyişməyə qadir olan Allah. Biz nə gözəl sözlərdir bunlar. İmam Sadiq ə.səlam buyurur ki, bir dağı yerindən tərpətmək asandır. Adam dəhşətə gəlir bu hədisləri oxuyanda. Bir dağı yerindən, ən böyük dağ hansıdır təsəvvür edir. Onu götür, apar, qoy başqa yerə. Yerini dəyiş. Bir dağı yerindən tərpətmək, qəlbi dəyişməkdən daha asan məsələdir. Mübaliqə eləmirlər, imamlar olanı deyir. Qəlbi dəyişmək sizə sadə gəlməz. Bir adamın qəlbinin vəziyyətini dəyişməsi asan məsələ deyil. Qəlb ancaq Allahın əlindədir. Və bu duada nə deyir? Ey qəlbləri dəyişən Allah. Qəlbi dəyişmək, dağı dəyişməkdirsə, mən aziz, əlimi qaldırıram Allahın qabanda, təslim. Buna sənin gücün çatar ancaq. Buna sənin qüdrətin çatar. Ancaq sən bacararsan. Görmüşsünüz adamlar, cəmaatın qəlbini ələ almaq üçün özünü dağa daşa vurur. Mənə desinlər, yaxşı oğlandı, orada buna hörmət eləsinlər, burada bunu sevsinlər.